Qarabağda müşahidə olunan müsbət tendensiyalar Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında Azərbaycan, Ermənistan və Rusiya liderləri tərəfindən təsdiqlənən xəttin düzgünlüyünün sübutudur. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifingdə bildirib. Zaxarova Rusiyanın Qarabağ münaqişəsinin nizamlanması mövzusunda Türkiyə ilə təmasda olduğunu da bildirib. Türkiyə ilə qarşılıqlı əlaqəmizə gəlincə bu müxtəlif istiqamətlərdə aparılır. Bu siyasi, diplomatik və hərbçilər arasında təmaslardır deyə XİN rəsmisi əlavə edib. В течение недели обстановка там продолжала стабилизироваться. Dağlıq Qarabağda həftə ərzində vəziyyət sabitləşməyə davam edib. Atəşkəsin pozulması və Rusiya sülhməramlı kontingentinə qarşı təxribat qeydə alınmayıb. Üç tərəfli bəyanatın əsas müddəalarının icrasını heç bir ciddi insident olmadan təmin etmək mümkündür. Qeyd olunan müsbət tendensiyalar Azərbaycan, Ermənistan və Rusiya liderləri tərəfindən təsdiqlənən xəttin düzgünlüyünün sübutudur. Hazırda tərəflər üç tərəfli bəyanatın müddəalarını praktikada tam şəkildə həyata keçirir. Странами на практике.